Oğlunuzu dünen vurdular. Neler vurdular? Ne değil? Neyine vurdular? Harbiden oğlum. Salamat da değil. Yaşı yer yoksa neler? Değil buradan aparanda yani yaşı yer. Şimdi bilmirəm. Əsgərlikdə olan söhbətlər də əsəbləşməyəcəm, gedib sizə kömək edəcəm. Gedib özümə gəlim. Olar sən vaxtını almaq bir dəqiqə. Bana mesaj gəlib oğlumdan qalan əsgərlikdədir. Gör bir dənə bir gözüm görmür. Gör nə yazıb dənə başına durur. Salam əmi, nə tərs əmi, sizə bir söz demək istəyirəm. Olduğunuz telefonu məndə, oğlunuzun telefonu məndədir. Əsgər oğlum deyə ona görə. Oğlunuzu dünən vurdular buradan. Aparanda yaşayırdı, indi bilmirəm ağır yaralandı. Vəziyyəti çox pis idi, Şəmkəngə hospitalındadır, tez gəlməyə. Dəqiqədən sən gəl. Küllə ilə vuruşdular. Bilmirəm, qadın yazmıyor. Ətraflı deyilim. Onu yazmıyor, yani yazdığı budur. Aha. Oğlunuzu dünən vurdular. Harbiden oğlum. Gözün pəki sağlandı, gözlüyün. Oh, qadın. Deyir buradan aparanda yaşayırdı. Yaşayırdı. Yaşam mı? Yok yok, deyir hala istemiyor böyle. Kadın yapar ne o? Gözde. Deyir buradan aparanda yaşayırdı. Deyir hala bilmirəm, məzəl şey maraqlanmaq lazımdır. İndi haradadır, bilmiyorum, o yazmadı onu ben. Neler vurdun? Neler vurdun lan kadına? Bugün gelip size. Hı. Oğlu bak. 13.44'te gelip size. Hadi indi okuyuram. Salam əmi, nətərsiz? Əmi, sizə bir söz demək istəyirəm. Oğlumun öz telefonudur, bu yazan kimdir əmi deyir? Olaq, mən bilmirəm. Burada əsər yoldaşı. Komandirdən xəlbət yazıram. Əsər yoldaşı. Əsər yoldaşıdır. Nətər vurdular, nə deyir, nəyinə vurdular? Salam əmi, nətərsiz? Əmi, sizə bir söz demək istəyirəm. Oğlunuzu telefon məndədir, komandirdən xəlbət yazıram. Oğlunuzu vurdular, buradan aparanda yaşayırdı. İndi bilmirəm, ağır yaralandı, vəziyyəti çox pisdir. Şəmkirin hospitalındadır. Tez gəlin, doğru. Deyir, dayı, vuruşlar. Nə? Vuruşlar. Oğlunu vuruşlar. Hə, sonra nə yazır? Yəni, istəyirsə də bir dənə gedək idarəyə sizə kömək edək. Nə idarə? Gəlin gedək başa salaram. Yox, hayda, ay qazan var, başa salaram. Ürəyiniz atpısı olur yani. Yox, yox. Gəlin gedək, narahat olmayın. Yox, yox, nə deyir, nə yazır ki, nə yazır? Gəlin gedək yolda deyərəm, gəlin gedək. Yox, hara gedək? Gedək, o yuxarıda bölmə var da, bölməyə gedək sizə kömək edək. Yox, bu bölüm nə yazır, qadan qam, nə yazır? Yox, valla sizi narahat eləmək istəmirəm, gəlin Allahın olsun. Yox, yaralıdır, nədir, nə deyir? Yox, deyir, prostam, heç nə olmayıbdır, deyir, narahat olmam, amma deyir, yan vuruşdular. Yaşamır indi. Olaq, nə bilim, məsələ. Siz Gəncəlisiniz, oğlunuz? Ayrıca nə yazmır? Yox, olaq, SMS provada. Siz oğlunuz haradaydı ki, əsvəyətdə? Toğuzda. Döyüş. İndi Şəmkirin hospitalındadır, deyil. Hə, elə deyil. O hospitalın adresi yoxdur burada. Yox, yox, eləcə yazır ki, hospitalın. Adresi vermir, axı, SMS yazır ki, sadəcə Şəmkirin hospitalın. Buradan nətə gedir, böyle Şəmkirə? Mən tanımam. Şəmkirə bilmirəm. Sən Gəncədə olmuşsan? Gəncəliyəm ben. Şəmkirə buradan harada getmək olur? Şəmkirə, gələ maşınlansınız, yoxsa? Yox, yox, yox. Taksi ilə gedə bilərsiniz də. Yani. Çıxmışdım biraz havamı dəyişim. Bu hospitalı belə tanımıram mən. Yalancı olmuş. Şəmkiri qoşudan tanımsın. Yo, yo, yo. Of. Güllə ilə vuruşdular. Yo, yo. Əsgərlikdə olan söhbətlərdir. Əsəbləşməyin. Gəlin gedək sizə kömək edəcəm. Bir dəqiqə dayan özümə gəlim. Sualım verim. Yo, yo, heç nə lazım deyil. Bana ətrafını başa sal. Görün nə yazıb. Qadan zəng. Gəlin bir dənə idarəçidə sizə başa salın. Orada polis yoldaşları da sizə kömək edəcəksiniz. Yox, valla mən hiç qorxdum sizin yerinizdə. Qorma, qadan anlayın. Yani siz belə pis oldunuz. Oğul yetişdirmişik hərbi xidmətə qulluq eləmək üçün. Salamatdır mı? Əsas odur ki, gəlin salamatdır mı? Hə, salamatdır, gəlin gedək. Yox, heç ara qadan qalmışam. Şəmkirin hospitalına gəlin deyir. Avtomatla vurubdurlar, yoxsa davadır? Onu yazmayıb yani, evdə yazır ki, vurubdur. Şəmkir, Şəmkir uzaqdır elə buradan. Yaxındır, yarım saat 40 dəqiqə gördük. Nə var əbilər? Hamısını oxudun qadana? Hə. Yazmıyor ki, avtomatla vurubdurlar, yoxsa əllə vurubdurlar? Nə var axı? Gəlin maşın, taksiyə... Yox, bir dəqiqə, bir dəqiqə. Oradan telefon nömrəsi var onun. Bu oğlumun telefonu olmalıdır. Yəni, o dühər var. Bəzi...
Şəmçinin hospitalında əmir. Şeydir, Şəmçinin hospitalı. Əmir, ağlamayın. Sağ ol qardaş. Siz indi gözünüz nə var əslən? Can sağ ol. Siz hara gözünüz nədir gedirsiniz ya? Bir də sərinə kəsin. Ətraflı mağbaşa görür nə yazır axı? Özü yazır yoxsa kim yazır onu? Dostu yazıbdı. Nə yazır? Məni başa saldı. Gəlin qadan zamanı onlar gedib vallah sizi belə riski deyə bilmərəm. Ya mən yəni mən istəmirəm ki, cəmaət da eşitsin elə öz aramızda deyəsən. Mən ətraflı deyə görüm nə yazır onu. Vallah sonra siz narahat olasınız Allahın dostu. Onu elə burada desən yaxşıdır. Mən burada bilim ki, görüm nə narahatsınız. Yox da burada indi xahiş edirəm gəlin gedək. Yox, yox, yox. Nətər deyirdi, nətə yazım, nə yazıbdı, avtomatdan vurubdurlar, yoxsa bıçaq... Yazmıyor, VD yazıb ki, vurdular. Vurubdur, of. Maşına sadece yet verdim burada. Evi yoxdur, değil mi? Evi yox. Maşına bilən şeydir. Yox, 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 gözümə gəlin biraz. Hospitaldadır deyin. Hə, Şəmkir. Bu Toğuzdaydı, axı, niyə Şəmkirə parıbdılar bunu. Ağarım, nətər edim. Salamat da deyir, yaşayır, yoxsa nətər? Deyir, buradan aparanda, yəni, yaşayır. İndi bilmirəm yani. Qadan əmi işin lazımdır, gəl bura qadan. Mən sizi narahat eləmək istəmirəm. Siz də iş adamısınız, cavan uşaqsınız. Sadəcə olaraq bilmək istəyirəm ki, yəni nə ilə vurubdur, kim vurubdur, nətərdir, yaralıdır, nə olubdur? Dalaşıb adam, yəni dalaşıb. Həy, dalaşıbdılar. Ətrafını nə yazır? Aç kimi götürməmişəm ki, özüm oxuya bilirdim. Oğlumun telefonu da onunla yazıbdır. Özü yazmayıbdır, yoxsa nə? Hə, deyib dostuyam, dalaşıbdır, deyir. Deməli, özünə nəsə olub ki... Hə, deyir, Şəmçi hospitalına aparıbdılar. Deyir, gör, deyir, gələ bilirsinizsə də tez gəlin. Və hospitalın adresiniz adı yazmıyor? Eləcə yazır Şəmçi hospitalı. Nə ayıraq, nə fər eləyək? Of, ay Allah, özüm kim bu? Ya Rəbbim. Yaxşı qadam, git, Allah sənə sağ ol. Nəsə kömək lazım? Yox, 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 sağ ol. Özümə gəlin. Kiməsi çağırmaq istəyirsiniz yəni? Özümə gəlin biraz, hələ özümü bilmirəm. Yaxşı hiss eləmirəm özümü. Sən şəhərdə yaşayırsan, qadan. Allah köməyin olsun, sağ ol. Heç də git, qadan. Yox, gözmə. Yox, sağ ol. O şey deyil, hələ iş olmuyor. Biraz yaralanırsın, Şəmçinin hospitalına aparırlar, qorxmayın. Qorxmayın, qorxmayın. Şəmçinin hospitalında adı dedilər. Sağ ol, qadanım, sağ ol. Gək, prezidentə gedirəm. Allah sən də sağ ol. Eviniz haradadır sizin? Şəhərdə. Gəlin yavaş yavaş sizi gəlin, mən sizi yolasanım. Eyb yoxdur, narahat olma. Yox, yox, yolasanım sizi. Yox, gedərəm, qadan qalın, sağ ol. Yox, ayəm, yox olmaz, mən sizi yolasanım da fərkəm. Yox, əsas oxumaq lazımdır ki, yəni... Yox, hələ salamat da hələ sizi yaşayır hələ. Deyə, sadəcə yaralanıbdır, indi o da inşallah düzələr də gündə. Yolundan qalma qadınam, get sən. Yox, mən onu sevib, o şey gedirəm, qadırdan təzə çıxmışam mən deyib. Dərsindən qalma qadınam, get. Yox, ayəm, olmaz. Yox, onlar rahat olma, get qadana, get. Sağ ol, hörmətli ol. Kölgədə durub biraz gedəcəm, evi yox. Vətəndaşların əskər valideyninə, atasına münasibəti idi, sosial çarxdır. Allah sənə də sağlıq versin, çox sağ olun. Pis oldum, he. Təşəkkür edirəm, sağ ol. Elə bu pis olmağınız, münasibətiniz bizdən ötəri böyük şeydir, sağ ol. Yəni, bizim insanlarımız hələ də deməli, əhval ruhiyyəsi, vətənpərvərlik əhval ruhiyyəsi var. Çox sağ olun, təşəkkür edirəm. Bədənimi qadan alaraq, hörmətli ol, çox sağ olun. Araba çox sağ olun. Sağ olun, qadan, sağ olun. Bu bir sosial eksperiment idi. Ora baxın, Allah sənə sağlıq versin. Sağ olun, təşəkkür edirəm. Yəni biz insanların vətəndaşlarla münasibətini bilmək istəyirik. Çox sağ olun, təşəkkür edirəm. Siz də sağ olun. Bu bir sosial eksperiment idi. Allah sənə sağlıq versin, çəkiliş gedirdi. Çox sağ ol. Yəni, vətəndaşların əskər atasına münasibətini bilmək istəyirdik, vətənpərvərliyini bilmək istəyirdik. Çox sağ olun. Yəni, hamı sizi kimi olsa, sizi kimi gənclərimiz belə çoxdur, var. Amma belə olsa, yəqin ki, qələbə inşallah bizlə olar. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun.